Bismillahirrahmanirrahim. Əziz və dəyərli müsəlmanlar, qəza və qədər iman 16-cı dərs. Allah subhanahu wa ta'alənin qədəri ilə razılaşma. Allah subhanahu wa ta'alənin istədiyi hər bir şey baş verir. İstəmədiyi isə baş vermir. Yerlərdə və göylərdə Allahın istədiyindən kənarda heç bir şey baş vermir. Baş verən hər bir şey də Allahın hikmətinə uyğundur. Allah subhanahu wa ta'alə istədiyinə hidayət verir. Öz tərəfindən rəhməti və bir lütf, bir fəzilət olaraq. İstədiyini isə zalətə salır, yenə də Allahın hikməti ilədir. Allahın istədiyindən başqa heç bir şey baş vermir. Hər bir şey Allahın istəyi və iradəsi ilədir, məşiəti ilədir. Kiminsə mömin və kiminsə kafir olması Allah Taalanın istədiyi, istəməsi ilədir. Allahın istəyi olmasa, bir yarpaq belə ağacdan düşə bilməz. Allahu Əkbər. Allah etdiyi heç bir şey haqqında soruşulmaz. Amma insanlar etdikləri əməllər və dedikləri hər bir kəlmələrə görə haqq hesab olunacaqlar. Allahın istədiyi kimsələrdən başqa da heç kəs iman gətirə bilməz. Müşriklər Allah Rasulü Muhammed s.ə.v-in möcüzələrini gözləri ilə görüb və şahidi olmuşlar bütün bunlara. Lakin yenə də iman gətirmirdilər. Allahu Akbar. Bütün kainatda baş verən hər bir şey Allah subhanahu ta'alanın nədir? İstəyi ilədir. İnsanların, məxluqatın istəyi də Allah subhanahu ta'alanın istəyi ilədir. Məscidə gedməyimiz, məsciddə toplanmağımız, namaz qılmağımız, oruç tutmağımız, hamısı Allah subhanahu ta'alanın istəyi ilədir. Allahın istədiyi bir şey baş verməyə bilməz. Baş verməyən şey isə ona görə baş vermir ki, Allah subhanahu ta'alanı istəmir. Allahu Akbar. Əgər Allah istəsəydi, onlar müşrik olmazdılar. Biz səni onların üzərində gözətçi qoymamışıq və sən onların vəkili də deyilsən. Başqa bir ayətdə Allah Taala buyurur ki, Allah istəsəydi, onları doğru yola yönəldərdi. İnsan hər hansısa bir şeyi düzəldir. İnsan hər hansısa bir şeyi ixtira edir. Allahın istəyi iradəsi ilə. Bizim özümüzü də, əməllərimiz də Allah subhanahu wa ta'ala yaratmışdır. Bütün hərəkət edənləri və hərəkətlərini də, hər bir yerdə duran və onun sükunətdə durmasını da Allah subhanahu wa ta'ala xəliq etmişdir. Əgər Allahın sözlərini yazmaq üçün yer üzündə olan bütün dəryalar mürəkkəb olsaydı və yer üzündə olan bütün ağaclar qələm olsaydı, Allah subhanahu wa ta'alənin sözlərini yazıb qutarmaq mümkün olmazdı. Allahu Akbar. Bununla yanaşı Allah insana qüdrət vermiş, iradə vermiş, ixtiyar vermişdir ki, insan nə etsin, seçim etsin və insan da bununla hərəkət edir. İnsan hidayəti də, zaləti də öz ixtiyarı ilə seçir. Heç şübhəsiz ki, Allah öncədən bilirdi ki, sən kim olacaqsan? Sən bu yolu öz ixtiyarınla seçmisən. Firon kafir idi və Allah subhanahu ta'ala bunu bilirdi. Lakin buna baxmayaraq Allah subhanahu wa ta'ala onun yanına dəvətçilər göndərdi. Musa aleyhissalamı göndərdi və əmr etdi ki, onunla yumşaq danırsın, onunla mülayim danırsın. Necə ki, Allah Taala buyurur, Fironun yanına yollanın. O, Allahlıq iddiasına düşməklə həqiqətən də azğınlaşıb həddini asmışdır. Onunla yumşaq danışın, bəlkə öyüd nəsiyyəti qəbul etsin və Rəbbindən qorxsun. Hər bir şey də löh-i məhfuzda yazıldığı kimi olacaqdır. Allahın əzəli elmi ilə hər bir şey bilir. Və hər bir şeydən də xəbərdardır. Allahın elmi bütün yaratdıqlarını, bütün məhlukatı, hər bir şeyi əhatə etmişdir. Buna da dəlil olaraq Musa əleyhissalam ilə Xızır əleyhissalamın Quranda, həmçində Peyğəmbər s.ə.v-in sünnətində keçən hədisdə bizə Peyğəmbər s.ə.v xatırlatmışdır. Necə ki, Səhih Buxarı Müslümdə Xızırla Musa əleyhissalamın qissəsi vardır və bu qissəni biz ayrıca dərs formasında danışmışıq, Musa və Xızır əleyhissalamın qissəsi. Və necə ki, Musa əleyhissalam orada Xızırın bir çox etdiyi əməlləri görür və təəccüb edir bütün bunlara. Uşağı öldürməsi, qayığı deşməsi, çökmüş binanı düzəltməsi və təəccüb edirdi bütün bunlara. Lakin bütün bunlar hamısı Allahın qədəri idi. Və Musa əleyhissalam bunları bilmirdi. Və Xızır əleyhissalam onun nasıl xəbər verdikdən sonra bütün bunları nə etdi? Musa əleyhissalam bildi. Allahın qədəri ilə razılaşmaq hər bir müsəlmana vacibdir.
Çünki qədər ilə razılaşmaq Allah subhanahu wa ta'ala rububiyyəti ilə razılaşmağın kamilliyindəndir. Kim qədər ilə razılaşarsa, deməli Allahın rububiyyəti ilə razılaşmışdır. Razılığı almışdır.